Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Mən səni öldürəndə sənə də yazılacaq ki, bəs bu insan sizin silahınızla sizi öldürür. Sən məni vurdun. Nə yazılacaq? Aaa, gözlə, brat. İndi özə mən əsəbləşirəm. Nə yazılacaq? Nə yazılasıydı, brat? Of, qulağımın dibinə. Ölmədin, hə? Headshot dəymədin. Aaa, mən son 3 ildə Counter-Strike-a ilk dəfə girirəm. Başa düşsən? Mənim nə bilcəm? 3 ildə ilk dəfə də girirəm oyuna. Niyə vurmadın? Ay səni mışqa, ay səni mışqa, ay səni mışqa, ay səni mışqa. Nə oldu, 2 dənə achievement verdi məndə. O qədər də girmirəm oyunda, olub. Ay! Sənin ağzına dördəydi o. Belə. Ay sənin ağzı mışqa. Gözlə bilən qoy mışqa düzəlsin. Yox, düzələndə öyrəsin. Aa, mən pro MLG player-əm. Sən nə danışırsan? Gözlə qoy biraz oynayım, yadıma salam. Mən sənin yerini bilirəm, brat. Sən də mənim yerimi bilirsən. Mən sənin yerini bilmirəm. Mən səni heç görmürəm. İndi bəs? İndi gördüm. Nə? Nə? Bəxtə xuda sənə headshot qoyursa, bəxtə xuda düzəldir. Hə, bəxtə xuda, hə. Bəxtə xuda qoydum. Şiki kimi demək ki, bəxtə xuda qoyursan. Hə, bəxtə xuda qoydum. Hə, bəxtə xuda qoydum da, hə, hə. Bəxtə xuda qoydum. Ayda, ay, sənin... Ucə əsəbi oluram, yəsənə bu müşqəyə, ucə əsəbi oluram bu müşqəyə sənə. İndi nə qarim, fora verim sağa, başa geçsin, 3 il oynamamış adam sağa fora versin. Yox, hey, prosta, mən ona əsəbiyyəm ki, maa... Hə, müşqə, müşqə qoymur ki, məsələ. Hə, müşqə, müşqə, hə, müşqə. Ay, səni qa... Mən ıttım, mən ıttım. Mən nəymişəm? Mən nəymişəm? Mən nəymişəm? Başa işləmə. Ortadakını set, şot. Ay kişi, mən nubam. Sən, mən nubamsa, sən məndən də nubsan, başa işləm. Burad, başa işləm, mən ona səbiyyəm ki, bu mışqa qoymur ki, məsələn. Hə də mışqadır da, hə də mışqadır, həyatdır, burad. Mışqa deyilə, həyat belədir, burad. Əyyy, prızak illəm! Əb, belə mənim şəbəstunma ki. Aaa! Niyə vurmur? Bilmirəm. Ay, bilə! Məndə də şeydir. Belə barmaq şərəsdir. Ki, sağa girsin. Bulu! Nə pişirəm, nə? Aparat, mən çox kasa söyləmək, inansan mı? O qədər... Yəni, çox kasa söyləmək. İnanıram. Sən videoda baxacam, görürüm, sən nətər oynuyorsan. Mən də şəxsən, teleport edirsən sən. Nətər dəymədin? Burad, həl çək də məndən. Burad, qoy həyatımı yaşayım. Ha, bu nə oyun oldu? Burad, qorxuram. Yazıldı silahla öldürdülər. Burad, sən məndən noob olduğunu başa düşdüm. Dəymədi o indi sağa, demək istəyirsən. Ha, bu nə video çəkəcəm, ha? Bir dur, süpür. Ha, bunu mən sənə video çəkəcəm, ha? Gözlə görüm, ha, video qoşmuşam. Benim söndü. Mənim pilçerim düşsən sifətindədir. Nətər olur o? Burad, sit işlədirəm, sit işlədirəm, Burad. Bu işlədirəm. Burad, yox, ey, Burad. Mənim düşsən təpənə çıxıb, gözlə bir dənə. Sən nə pis eləyirsən, hə? O nə səslər də çıxardı sən? Nə səslər? Nə səslər, nə taşlar ki? Arm sirəyəsə gir. Elə səslər çıxarsan belə, uhum, uhum. Hər dəfə gürlətəndə. Nə vaxt? Nə tərəblə vura bilərsən, həsən? Amma çünki bilirəm, əyləzsən.
Ötür değmedim ben de oradan sağ. Değdi daha 24 canım var. Yok, bu headshot değmeydi. Ve sen de değdi, ben de değmedim. Oturup özürüm, baktı götürsen. Belki oynayabilirim. Ay yok, sen baktı sen. Sen oynayabilirsin. Özün bu eşidirsen ne dersin? Özün gülmeye gelmir bu. He, bir anlık he. Başa çıktım ki gülmeli şey danışırım. Ya koşa tapancalarını. A pritselim yaxış değil axı. Sen pritselini düzeltmişsin yüce böyük ihtimal. Yok o pritselim pritsel. Standart pritselinle oynuyorum. Ben oynayamıyorum standartla. Bu ne? Buna bak. Kavağımda doğulan kim? Xiyara bak ya. Xiyar turşusu bled. Ayaklı. Yerandım. Randomlu mışkanı sıxdım. Ay buna bak. Senin ağzına yüzüne. Ay bile bu glushiteli tak yerine xiyar. Glushiteli tak. Kendimi uzaktan öldürürüm sen. Ay bile yarandı. Ay bile yarandı. Ay bile yaranmadı. Septem yarandı. Ay hay. Ay yadım. Ay bile. Bu yadına, ne verdi? Sig verdi. Yadımdan çıktı. Yadımdan çıktı ki bu. Arda sağ. Ay. Ay donursan. Xiyar Arda gir. Ay ben de ayda ben loham. Elim çok kriv oldu bir anlık. Bunu görmeliydin. Arda sen. Ay be. Evet koy sana mı? Niye koyamıyorum bu topu püstü poncada? Kimi tapancasıdır bu? Ne püstü poncada bu? Ayda her adı drabi abi. Abi bile. Dila bile. Özde drabi abi de yok. Dila bile abilik. Bula. Ana niye demirsin ha tapanca? Sana tapu çumur tapanca asılsanmış. Çumur tapanca asılsın. Yesin atar tasalahtan etsin. Nesi faiz var ha? Yani oy bula. Korktum ya. Önce sıfır faiz. Bula. Taftılar mı? Sırdın orada. Ay dön atar noob adam ama. Ahır ki koydu. Güllə hara atır, pritsel hara. Urat pulemyot elədi. Qınama onu. Pulemyot deyib qınama biz. İndi xiyar hardansa riski çıxacaq belə. Üstümə belə banzay. Belə. Tapdı, tapdı. Tualetin arxasından buyuz aga. Xəbərin yox idi, yaxşısa bir fora verim. Tuvaletin arkası, tuvaletten gülle geçir, seyres. Gördün? Görmedim, hardan gördün? Ne? Gülen kurtarmadı, yes, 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 yes. Ha öldü, aa sen öldü, ping. Sen, ping'e göre git, ping'e göre teleport oldun sen. Ha ping, ha ping, bırak. Ay böyle. Ya da tersine babaştan gelmeyeyim yanıma. He yok, pok yiyiz, ölüm. A niye? Niye? Hele sen a**a gelmişim. Oy bla sıptım. Aa babasla ben bir yerde ey. Yok benim bir yerde. Bot var burada oyunda. Gözde bot ne gezir benim kamandamda? Gözü koy çıkar mı? Terpenmeyin terpenmeyin terpenmeyin. Koy olsun da bot ne garipsa. Pox yer bot benim kamandamda olur. Ha hiç ne tek. Oyna. Ay bile septim. Ha septim ne ha? Septim sen ağlasın ha. Ha. Septim ha. Ay baba şuna momenti gözlüyor. Septim ama. Ay buna bakın ha, bu ikisine bakın. O da ş**. Demir ha. Derdi 24% mi apardın? Ne çok bile. Ne yazdın? Tüm liderliği aldın oğlum. Oğlum. Kim aldı? Ne lider? Ne tersa? Ha sizin komandanızda lider. Pardon mu aldı lan? Ay bile. Uzaktan digalan geburam. Ama tepsi elə etmə brat. Ay bile. Korktum. Aa sen bir şey oynuyormuş ya. Ölmüyor bana. Değil ha. Ha hara ölmüyor. Ben de yaxşı oynuyor sanırım. Mən vaxtilə çox oynamışam shooter'ı brat. Mən Warface oynamışam, Point Blank oynamışam. Range Master'ın camat ağladırdım. İndi çıvı olmağına baxma. Vaxtı var idi legendaydı. Range
Aaa, hala Source'da oynuyordum kaşar. Burası en çok Source oynamışam. Aa, buna bak ne, ikisi şeyler. En çok Source oynamışam, brat, Source. Source'un mekanikasını tanışam. Bu dakika mesela için CSGO'nu Source'un şeyinden oynuyorum, stilinden. Ama öyle değil. Aa, skopu düzeltme lazımdı. Ne tıfay zaman kaldı? 32, ağzını itin. Arda da o Tmo. Aya Tmo. Evet Tmo, sen enam. Tapançalı Tmo. Aynen. Tapançalı Tmo. Gelir vırır gelir dayanmışlar. Tapançalı Tmo. Koşa tapanca, koşa tapanca. Koşa tapanca. Ver bura. Ver bura koşa tapançanı. Sen öldürürüm koşa tapançayla. Haradasan? Sen bana koşa tapançayla öldürürsen. Dakik, emin sen. Ha, eminim. Sen dur s**lan. Sen hiç bu s**lan görmemişim. Ya işte babaşa headshot koydum koşa tapançayla. Ve indi bir kimisi bıçaklayan kimi ben öldürürüm. Sen haradasan babişe? Şey? Burada. Ay bile ay bile. Geldi geldi geldi. İçime bıçaklıyor. Aa kaç kaç geldi geldi kıyarım bile. Ne korkulu be kum ne korku. Ne korkulu be. Aa ne korkulu be. Nos. Menin. Noskop. Ay bile kit. Çok test azatandı ha. Ay bile niye heyecanlandım hemen böyle. Kim kimdi başa düşmürəm. Mən niye heyecanlandım hemen böyle. Ay bile sevinmemiştim hiç çoxdandı. Bu oyunu ne vaxtdan da oynamırdım he. 3 ildə oynamırdım bax. Bile tapdılar. Gel bura gel evin arxasındadır ş**a kimi gizlənir. Bak kaç. Babaş bu evin içindədir. O evin içindədir. Evden, evden keçirəyi vura bilərsiniz xəbəriniz var. Ha ha da neyinirəm pox yiyir gülləmizi istəyir qutarsın. Ne deriz sənə fikirək burad. Bələy. Geldi bana. Geldi geldi. Bələy. Sen yine çıkarsan bu bazadan. Geldi aşağıdan. Sen 55 HP mi var sen? Valla! 8 defa dalvadalı xiyarı öldürürüm. Çünkü ben bıçakımdım. Vay bile! Aaaa! Zarıyorlar! Zarıyorlar! Koyma! Allah. Fuck you. Ne tür öldürmedin? Abi bir şey diyeyim. Ay yukarıda, yukarıda. Ne tür ölmedi? Burak yanında, yanında. Sütür. Ay sen kim lan? Kırsız bunu kim diyelim? Ay iki tane kırsız. Ya ben bazamda, ben bazada ben gözleyen adamlar. F tarafta, F tarafta. Bir yerde dur da amık. İki nefer döndü ki brat şimdi ben tek girdim. Ne tarafı koyamadım ben. Valla. De kırıl brat. Vay brat. Bula s**t burda. Bıktım. Babaş onda drama vikti uzaklaş ondan. Ha iki defa. Ne tür faizin kaldı? Çok çok vurandı yetti. Yetti magın tuman elden geçti babaş da geldi. Ah! Ah! Oy Max Max sana koydu. Max her şey sana koysun. Oy bile. Al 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 bir bakışta. Ah! Perzanet kelimeye bak taptım. Ay da verdi işte hemen de dur. De kırıl buradan. De kırıl buradan. Aya tapançam var. Öldüreceğim seni. Ay bile ay bile ay bile ay bile korkuram. Metin oradan. Babaş tapançası var onun.
Ağlap yuh da. Ne tarafı? Terörist bile. Uf. Halal olsun babaş. Oy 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 görmedim. Görmez olasan. Böyle. Bak. Babaş sen haberin var ki sen uduzdurursan bizi. Abla abla gizden. Bir defa Mişkanca öldürdüm. Gözünü afladım ben 3 defa öldürdüm. Babaş. Yani Septim sen deyirdin ki biz 3 dünya 2 nefersiz mən təkəm. Sağ babaşın mənim komandanda olmağı tadım plusdur. Mən sana demiştim ben. Bak hansınızı vurun bak aşağı. Ooooooo koşa tapanca. Koşa tapanca ama canım az. Gelmeden öldürün de mən. Sağsa koy mənim vursun sen can. Aaa koşa tapanca. Koşa tapanca ama burada source'da kimi değil de yani çok pisdir. Yok elbette ki. İki tane ayrı oyun deyib rad. Ne? Reaksiyamı itirmişim. Mən vururam döşürüm axırda da. Babaş qor. Ab sağa var babaş uzaqlaş ondan. Qoyma səni vursun. Qoyma heç. Ay Allah, indi gözləyim sizdə bıçaq olsun ha. Gəlin. Yo, mənim bıçağım var. Gəl bilə. Babaş onu bircə dən qoy, bircə dən qoy. Almadı bax bu işə. Vay olma. Ay babaşın larsan. Babaş. Aa babaş özü, babaş özü. Sağ davay. Saxla məni. Ab şu hamımızda bıçaq. Dey gəlin ona bax. Babaş qoy. Babaş yaxınlaşma, sənə az zalim var, bir udara öləsən. Hop, sorry. Mən öldürəm. Alaaa! Babaş! Qapaaaq! Qapaaaq! Babaş, öldürəm sən! Ay babaş, sən öldürdün. Mən öldürəm, sən öldürdün. Sən öldürdün. Ben sən öldürdün. Yox. Aaa, bir dəqiqə, aaa! Bıra, mən qarışdırdım, ey Murat, ben ikisi qarışdırdım. Qapaaaq! Birinci istədim, siz döyüşəndə gəlim araya girim. Nə? Demədi? Oy, be, bu ne mənasız ölümüydü? Burası sen hayatın mı ki böyle? Hayatın necədir ölümün de elə. Öbür! Haradan tapdın ha məni? İtmişdin ki sen de tapam. Böyle ya, iki nəfər sizin bazanızdayım, ben tupuyum. Yeni bir şey demedin o boyda sözlerinizinden. Ha orada değil ama karda baksan onu. Hop tana burada. Oradaydım. Saniye söhbət oldu. Salise söhbət. Bela babaş babaş. Ne? Koydum axı. Koydun da ne deyirəm ki? Babaşı bana hep çaklamak istiyor. Niye? Aydan. Aydan ne kadar. Saplıyordum bile. Tərbiyəsiz təzə yerdən çıxmaq ha. Hardan vurursan? Mən niyə görmürəm? Ah, tis ka. Septim hanı? Septim gözüm görmür. İnansan Septim də sənin göz görmür. Sən vışqa çıxıbsan yəqin ki. Böyük ihtimal. Abla, alo. Aynen. Ha, vışqa çıxmışdın. Sniperdən. Ay səni ka. Sniper'ın da sana başka işini gözlemirdim bak. Görün buradan tapacan öldürebilirim. Ay 15 kapı götürdüm ay kaşı. Abi babaş var imiş bunun içinde. Babaş o kadar karasan ki seni babaş var imiş. Seni görme. Çok sağ ol Burak. Babaş o kadar karasan ki seni tanımadım onun içinde. Ay biri bir tarafımda beni zorluyor Septim. O biri tarafımda zorluyor babaş. Ay gör seni neyle öldürdüm ay çözdü hardan. Ay bile bu mındar silahı ne vaxtdan da oynanmadın ha. Dur bir iki defa bura öğren. Bir defen. Ay be! Ay da! Tapanca inansan sen ha? Ay ne mənası ölümü. Ay ne kadar tümulsuz ha, ne kadar tümulsuz. Ay ne mənası ölümü de, ne mənası ölümü. Lex it. Aha, kaşay. Mötür ölmadın. Okey, pokuy. Ay ben vurmurdum. 5-cə faizlə, 5-cə faizlə durmuşam burada bayaqdan. Çünkü o elə bilirdi sən oynamayasan. Ama yok. Sən axırda həmişə kimi
yerdin. Bura taktika, doğru taktika. Doğru taktika, strateji, aldatmaq, soxuş gəlmək, hamısı oyun strategiyalarıdır, başa düşsən? Eləmək. Ay sal, eləmək. Hamısı strategiyadır, başa düşsən o, brat. Allah. Vəsə. Babaşı öldürməyəcəm indi, ancaq ayağından vuracağam. Yaxşı, qoy bir dəfəndə öldürüm. Abi dur. O qarnı ağzına kim düşdü sən canı? Oo. Ay, septumsa qoydu bu. Qoysun da arada silahını dəyişməlidir mi? Düz deyir. Çox insafsız döyüşürsən. Septum siyah qəşək. Ay, ya. Sən, sən önünü sizə prisə qurar, bilə.